Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Abuşda elm adamları inanılmaz uğura imza atıblar. Mitbuat az xəbər verir ki, həkimlər ölmüş şəxsdən götürülən gözə yenidən həyat verməyi bacarıb. Bildirilir ki, gözə yenidən həyat verəndən sonra hüceyrələr canlı gözdə olduğu kimi fərqli işıq səviyyələrinə uyğunlaşa bilib. Elm adamları gözə həyat vermək üçün yeni texnologiya ərsəyə gətiriblər. Bu texnologiya vasitəsilə oksigen və lazımi maddələr gözə ötürülüb. Məlumata görə, araşdırma Otaq Universitetində aparılıb. Araşdırmanın nəticələri isə Nature nəşrində yayımlanıb. İndi elm adamları eyni prosesi beyin üzərində həyata keçirmək istəyir. Dünya mediası bu uğuru elm adamları ölümü məğlub etməyin yolunu tapmağa yaxındır başlığı ilə oxucularına təqdim edib.